Referansas xəbər verir ki, Sumqayıtda yerləşən məişət tullantıları poligonunda gecə saatlarından başlayan yanğın davam edir. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları və texnikası cəlb olunub. Bildirilib ki, yanğın 7 hektar ərazini əhatə edib. Küləkli hava şəraiti yanğını daha da genişləndirib. Bu səbəbdən də Sumqayıtın bir çox küçə və prospektlərində qatı tüstü əmələ gəlib. Yanğının söndürülməsi istiqamətində zəruri tədbirlər həyata keçirilir. Hadisənin baş vermə səbəbləri araşdırılır.